Her vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib sizə təqdim edəcəm bugün. Zəhmət olmasa videomuza sonuna qədər baxın. 4 otaqlı Leningrad layihəli. Çox gözəl bir təklifdir həqiqətən. Xırdalanda yerləşir. Çox əla bir yerdə yerləşir. Tam olaraq köhnə bazarın yanıdır. 2 nömrəli məktəbin yanıdır. Prospektə çox yaxın. Marketlər tam olaraq yaxınlığında. 4 otaqlı Leningrad layihəli səliqəli bir mənzildir. Yel çəkən mənzildir. Skvaznoy hər iki tərəfə eyvanı var. Stili sistemi kombidir. Döşəməsi parketdir. Qanunu 4 otaqlı mənzildir. 5 mərtəbəli Leningrad layihəli yaşayış binasının 3-cü mərtəbəsində yerləşir. Mərtəbəsi də əla bir mərtəbədir həqiqətən. Qiymət də münasibdir. Videonun daxilində qiymətini də qeyd edəcəm. Hal-hazırda qonaq otağı ilə tanış oluruq. Burada otaqdan otağa belə bir keçid düzəldiblər. İri bir yataq otağı var burada. Görürsünüz. Əslində burada otaqlar iç-içə deyil. Tam olaraq videoya diqqətlə baxın. Videonun daxilində mənzili sizə olduğu qaydada göstərəcəm. Bu otağın giriş qapısı buradandır. Görürsünüz. Sözü olaraq mənzil sahibi belə istəyib, oranı açarla bağlayıbdır. Yəni, əslində, örgü filan işləri olmayıbdır. Açarla bağlıdır. Yəni, açıb oradan da istifadə etmək olar. Kalidordan. Kalidor sistemli, qanunlu 4 otaqlı. Buradan gözəl bir eyvanı var. Eyvanında şkaf yığılıbdır. Kupçalıdır. Yəni, dövlət ipotekası sizə alıcısına ayrılıbsa, bu mənzili ipoteka yolu ilə də almaq mümkündür. Yerləşdiyi yer çox əla bir yerdir Xırdalanda, həqiqətən super bir yerdə yerləşir. Təkrar qonaq otağını göstərirəm bir daha. Hərəkət eləyin mətbəxinə doğru. Gözəl bir mətbəxi var. Lazımı qədər iri ölçüdədir. Döşəmə parketdir. Mətbəx mebeli var, görürsünüz. Binanın çox geniş həyəti var, çox gözəl parkovkası var. Binanın qarşısında böyük set market var. Çıxdız dayanacaq, orta məktəblər, baxca. Doğrudan da çox rahat bir yerdə yerləşir Xırdalanda. Keçən dəhlizi ilə tanış edim sizi. Hal-hazırda dəhlizini çəkib göstərirəm. Görürsünüz, giriş qapısıdır. Podyezdən evə giriş qapısıdır. Ev tam şəraitli evdir. Telefon, internet, kombi. Biz hal-hazırda baxmışıq. Bir otaq, yataq otağı. İçəridən sizə göstərdiyim qapı. Qonaq otağı. Açıqdı qapısı, gördüyünüz kimi. Mətbəx. Bu qoşa qapı mətbəxin qapısıdır. Sanitar qovşaq ayrı-ayrılıqdadır. Səliqəlidir. Burada səliqəlidir, baxın görürsünüz. Keçəyim buradan. Digər bir yataq otağına. Yataq otağından da təkrar yenə eyvanla keçid var. Burada da gördüyünüz kimi şkaflar yığılıbdır. Hər iki tərəfdən mənzil sahibi, yəni özü üçün burada çox gözəl şərait qurubdur. Burada isə yerləşir ümumilikdə mənzilimizin 4-cü otağı. Kifayət qədər iri otaqlardır hər biri. Qeyd etdiyim kimi Leningrad layihəlidir. Əslində müştərilər bilir ki, Leningrad layihəli evlər ən gözəl evlərdir.
mənzillə tanışdılar artıq deyərəm ki. Müştərisi hər zaman var Leningrad layihəli evlərin. Qiymətimiz 88 min manatdır. Az endirim olacaq. İndirim ediləcək. Mümkün edilə biləcək qədər. Bugünə bu qədər. Sağ olun, salamat qalın.